Milli Məclisə seçkilərlə əlaqədar 18 saylı Nərimanov Nizami, 29 saylı Səbail, 72 saylı Yardımlı Masallı, 9 saylı Binəqədi ikinci, 15 saylı Yasamal birinci, 34 saylı Xətai ikinci, 13 saylı Xəzər Pirallahı, 22 saylı Nəsimi ikinci seçki dairələrindən də müraciətlərə baxılıb. Bu barədə Mərkəzi Seçki Komissiyasının hal-hazırda davam edən iclasında qərar verilib. Qərar alınıb ki, müraciətlər araşdırılması üçün müvafiq dairə seçki komissiyalarına göndərilsin.